Salam, hər vaxtınız xeyir, əziz abituriyentlər. Bu gün OTK sınavının, OTK 20 sınavının növbəti, yəni üçüncü sınavın izahını verəcəm. İlk öncə kanala abunə olmağı unutmayın ki, yəni anında sınav izahları ilə tez bir zamanda tanış ola biləsiniz. Başlayaq üçüncü sınavın izahına, qrammatika sualları ilə başlayırıq 7-ci sualdan. Deməli, mövzumuz nə haqqındadır? Sifət, zərf haqqındadır. 7-ci suala diqqət eləsək, biz bilirik ki, sifət və zərfin əsas fərqi nəyi təyin elədiyinə baxmaqdadır. Baxaq görək, biz burada ismi təyin eləyirik, yoxsa hərəkəti təyin eləyirik birinci hissədə. Ki, verin burada look for axtarmaq feilidir. Yəni, mən burada feili təyin edirəm. Nöqtədən buraxılmış hissədən sonra da isim görmürük. I had look for the button properly. Yəni, birinci zərfə mən zərf qoymalıyam. O zaman LY ilə olanları saxlayıram, digərlərini çıxıram. Digər tərəfdə amma əksinə place sözü isimdir. İsimdirsə, ismi biz sifətlə təyin edirik. Yəni, onun qarşısına mən sifət qoymalıyam, exact. Və diqqət eləsək, place sözü sayıla bilən tək isim olduğu üçün adi və müqayisə dərəcəsində sifət qoyuramsa, qarşısında mütləq artikl olmalıdır. Burada D bəndində artikl yoxdur, ona görə bunu çıxarırıq. C və Y variantları arasında qalanda more properly onsuz da səhvdir. Biz çünki ismi təyin edəməmişik. Y bəndində properly zərfinin qabağına artikl qoyublar. O zaman Y bəndini çıxarırıq, çünki zərf hərəkəti təyin edir. Ona görə onun qarşısına artikl qoymağa ehtiyac yoxdur. Bir də zərf haqqında önəmli qeyd, zərf həm feili, yəni hərəkəti təyin edə bilər, həm sifət, həm də zərfin özünü təyin edə bilər. Burada cavabımız olur C bəndi. 8-də baxaq. Don't be such one or it will be too late. Burada diqqət eləsək, ikinci tərəfdən başlayaq. To be feilidir cümləmizin xəbəri. Biz bilirik ki, to be link verbdir, bağlayıcı feilidir. Bağlayıcı feilləri də sifətlə təyin edirik, zərflə təyin eləmirik. Ona görə ikinci tərəfdə hardly verə bilmərəm. Hardly yalnız zərfdir, sifət ola bilmir. Burada A və Y variantlarında bir səhvlik gedibdir. İkisi də eynidir. Burada vergülü də qoymayıblar. Bizdə iki boşluq var. Yəni, onsuz da sən iki dənə söz verməlisən ki, biz iki boşluğa nəsə qoya bilək. Vergülü qoymayıblar. Biloz vergül olsa belə A və Y variantları eyni şey olur. Reserved one nədir? Ehtiyatlı biri. Reserved ID ilə bitir və biz insanı təyin ediriksə, burada zaten reserving ehtiyatlı mənasını vermir. Hərəkətə insana aid olursa reserve götürmək lazımdır. D bəndini götürəcəyik. Burada A və Y variantları dediyim kimi, ikisi burada səhv gedib də ona görə ikisi də eyni şeydir. Onsuz da cavab qalır D bəndi. 9-a baxaq. The weather is so, so nəyin göstəricisidir? Adi dərəcənin göstəricisidir. O zaman biz birinci tərəfə adi dərəcədə sifət qoymalıyıq. Baxaq görək. More chilly müqayisədədir. Matchdan sonra biz bilirik ki, adi dərəcə qoya bilmərik. Much more deməliyik. Yəni, matchdan sonra müqayisə gəlməlidir. Bunu da çıxırıq. B və C bəndində artikl qoyublar qarşıya. Sifətin qarşısına artikl o zaman qoyaram ki, hər hansısa bir isim gəlsin, sayılan tək isim gəlsin ki, mən onu təyin edirəm. Outside yer zərfidir. İsim deyil. Ona görə bizə artikl burada lazım deyil. Cavabımız olur A bəndi. 10-cuya baxaq. Hearing the news. Z artiklı verilibsə aydın məsələdir ki, mən bura nə qoymalıyam? Üstünlük dərəcəsi qoymalıyam. Və news isimdir. İsim qoyacaqsa, zərfin üstünlüyü onsuz da artiklsız olur. İsim qoyacamsa, o zaman elə zərf olan variantları, məsələn, burada sadly yazılıb. Bu variantı öncədən çıxmaq mümkündür. Məsələn, later yazılıb. Later müqayisə dərəcəsindədir. Z ilə işlənməz. Keçib ikinci tərəfə baxsam, very gəlib. Very nəyin göstəricisidir? Adi dərəcənin göstəricisidir. Yəni, ortada müqayisə qoya bilmərik. Yenə burada müqayisə var. Bu variantı da çıxsaq. B və Y bəndi arasında qalırıq. Sonuncu hissəyə baxaq. Looked at. Looked at nədir? Baxmaq feili. Yəni, mən bu sonuncu tərəfə feili təyin edirəmsə, sonuncu tərəfə nə qoymalıyam? Zərf qoymalıyam. O zaman sonuncu tərəfə baxaq, B və Y variantları arasında. Burada sad sifətdir, burada sadly zərfdir. Hərəkəti təyin elədiyimə görə zərf götürəcəm. Cavabımız olacaq B bəndi. 11-ə baxaq. The landscaping Quba is very, yenə very gəlib. Burada very, biz bilirik, adi dərəcənin göstəricisidir. More fascinated, bunu çıxarıq. Much fascinating deyə bir şey yoxdur onsuz da. Much-dan sonra biz bilirik ki, nə olmalıdır? Müqayisə dərəcəsi olmalıdır. Adi dərəcə qoya bilmərəm. Sonra
A, B ve D variantlar arasında kalanda Fascination nedir? Ümumiyyətlə isimdir. Biz bura nə qoymalıyıq? Sifət qoymalıyıq. To be link word-u yazıda saxlayın. Bura zərf də qoya bilmərik. Yalnız sifət qoymalıyıq. A və D bəndi arasında qalırıq. Fascinated və fascinating. Bu ing, ed sifət türədən çəkicilərin fərqi nə idi? Təyin olunan isim cansız idisə ing ilə təyin edirdik. İnsan idisə ed ilə. Düz ing həm də hər hansısa bir əşyanın xarakterini bildirə bilir. Bu insan da ola bilər, amma ed yalnız insanın necə hiss elədiyini bildirir. Ona görə burada landscaping Quba deyir, yəni Qubada mənzərə nədir? Fascinating, ecazkardır. Məsəl üçün D bəndimiz düzgün olacaq. Çünki biz burada cansızdan, landscape-dən danışırıq, mənzərədən danışırıq. Ona görə cavabımız olacaq D bəndi. 12-yə baxaq. To the line of adjectives, sifətlər cərgəsini istəyir bizdən. Deməli, A bəndində determine müəyyən etmək deməkdir. Bunun sifət mənası yoxdur. B bəndində baxaq. Frustrated, prudent, deliberate, suitable. Bunlar elə sifətdir hamısı. C bəndində boost, fail kimi kömək etmək deməkdir. İsim kimi işlənə bilər, kömək mənası var, amma sifət mənası yoxdur. Bunu çıxarıq. Sonra expert elə bildiyimiz expertdir, yəni mütəxəssis. Bu da isimdir, bunu da burada çıxarıq. Legacy, irs, miras deməkdir, bu da isimdir, bunu da çıxırıq. Sifət olan variantımız B bəndi. Davam edirik. 13. Deməli, the life is in the region of Africa but not. Variantlara baxsaq. Deməli, D bəndində fikir verin. A little expensive yazıb. A little və much nədir? Sifətin müqayisə dərəcəsinin göstəricisidir. Burada expensive də, dangerous da, adi dərəcədədir. Bunların hər ikisindən sonra müqayisədə qoymaq lazımdır. Eyni şeyi Y-də də görə bilərsiniz. Much expensive deyə bir şey yoxdur. Much more expensive olmalıdır. Bunları çıxarıq. Sonuncu C bəndində fikir verin. A safe yazılıbdır. A safe dedi ki, sifətin qabanı artikılı. O zaman qoyuram ki, yəni artikılın. Ondan sonra bir silent isim gəlsin. Bizdə də ikinci boşluqda silent isim yoxdursa, mən burada artikla ehtiyac duymuram. A və B bəndi arasında qalanda cümlənin tərcüməsinə mütləq gərək baxaq. Less expensive nədir? Daha ucuzdur. More expensive daha bahadır. Cümləni tərcümə eləsək, the life is in the region of Africa, yəni Afrika bölgəsində həyat daha ucuzdur, amma daha təhlükəsiz deyil. Ona görə cavabımız A olur. B-də daha bahalı, daha təhlükəsiz deyil, olmaz. Tərcümə baxımından cavabımız olur A bəndi. Sonra 14-də. One of the members of our team. Deməli, variantlarla işləyək burada. Yenə A bəndində. A little busy deyir. Burada a little sifətin müqayisə dərəcəsinin göstəricisidir. A little-dan sonra busy-yə deyə bilərsən. Müqayisədə deyə bilərsən. Ona görə A bəndində problem var. B bəndində more-la eri bir yerdə yazırlar. Belə şey olmur. Həmçinin match nəyin göstəricisi idi? Yəni müqayisənin. Yəni bundan sonra sifəti biz a little-dır, match-dır. Bunlardan sonra sifəti müqayisədə qoymalıyıq. Boz yer deyə bilərsən, yerinə. C bəndini çıxıram. So as haqqında nə demişdi? Adi dərəcənin göstəricisi kimi. So as yalnız inkarda işlənir. Is not so as desəydik. So boz as desəydik düz olardı. Ona görə D bəndiniz əz-əzdən fərqli. Əz-əz demiş ki, həm inkarda işlənə bilər, həm təsdiqdə işlənə bilər. Arasına adi dərəcədə sifət girir, bu öz yerində. Amma so əzdə, araya adi dərəcədə sifət girir, amma so əzdə normalda nədə işlədirik? Biz inkarda işlədirik, ona görə burada problem var. Cümlə təsdiqdir çünki. Dedi, a little-dan sonra nə gəlir? Sifət müqayisədə gəlir, ona görə Y bəndi olar. 15-ə baxaq. Yanlış olanı istəyir bizdən. Sifətlərin üstünlükləri verilib. Good bilirik ki, qayda sifətlərdən, yəni müqayisəyə, üstünlüyə kökündən dəyişib düşür. Good, better, the best. Far sifəti müqayisəyə və üstünlüyə iki cür düşə bilər. Far, farther, further. Far, farther da iki cür olur. Həmçinin üstünlüyü də the farther, the furthest iki cür düzəldə bilərəm burada. Yəni bu problemli bir şey deyil, düzgündür bu. Bad, amma bad burada səhv yazıblar. Biz bilirik ki, bad yenə qayda sifətdir. Üstünlüyə müqayisəyə kökündən dəyişir. Bad, worse, the worst olmalıdır. Badass diye bir şey yoxdur. Bu səhv. Tall, the tallest, cold, the coldest. Bunlar normal üstünlüyüdür. Cavabımız olur C bəndi. 16-ya baxaq.
It was placed and we had anticipated. Demeli burada anticipated gözlediğimizden değil mi? We had anticipated yani gözlediğimizden daha place. Place nədir? Yer, məkan deməkdir, sayıla bilən təksimdir. Deməli, biz burada müqayisə dərəcəsi qoyacağımızı görürük, zəm bağlayıcısı var. O zaman burada lazəsdə çıxıram, sonra digərləri qalsın. Digərlərində də nəyə baxacağım? Place sözü sayıla bilən təksimdirsə, biz adi dərəcədə də sifəti, müqayisə dərəcəsində də nədə qoymalıyıq? Article ilə qoymalıyıq. Qısaca burada article olmayan variantlar da çıxmalıyıq, B və C-ni. D, G arasında qalanda very large gəlir. Biz bilirik ki, very nəyin göstəricisidir? Adi dərəcənin göstəricisidir. Very-dən sonra müqayisə qoymaq olmaz. Cavabımız olur D bəndi. Match müqayisənin göstəricisidir. Match-dan sonra elə sifət müqayisədə gəlir. Davam edirik. 17-də It's to understand all necessary factors. Baxaq görək burada variantlara. Buradakı apostrofezin is olduğunu hər halda bilirik. It is important və yaxud da indi variantlara baxaq, görək nə olur. Deməli, is to be link word-dur. Bundan sonra nə gəlməlidir? Sifət gəlməlidir. Çünki link word-ləri sifət təyin edirik. O zaman burada ly ilə bitənləri biz bəri başdan çıxaq. A-nı, B-ni, G-ni çıxaq. Z-D arasında qalanda da bayaq dedik ki, match nəyin göstərdi? Müqayisənin. Yəni, match-dan sonra A dərəcə gəlməz. Ona görə cavabımız elə C bəndir. 18-ə baxaq. The scholars were Yenə burada nə gəlib? To be gəlib. Baxaq görək, to be ilə bağlı nəsə var. Hə, burada informed verilib. Informed participle to-dur, yəni feili sifətdir. Deməli, feili sifət həm də sifətin funksiyalarını özündə daşıyır deyə. Deməli, həm sifətin, həm də feilin funksiyalarını özündə. Deməli, feili sifəti sifət kimi nə ilə təyin edə bilərəm mən? Yalnız zərflə təyin edirəm. Çünki zərf haqqında bir qeydimiz var ki, zərf həm hərəkəti təyin edir. Həm də sifətin özünü təyin eləyə bilər zərf. Biz sifəti sifətlə təyin eləmirik ingilis dilində. Sifəti yalnız zərflə təyin edirik. Ona görə hər hansısa bir sifət və yaxud da feili sifət görürəmsə, sifət və yaxud da feili sifət. Onu təyin eləmək üçün qarşısına zərf qoymalıyam. Sifət qoya bilməm. Məsələn, burada informed dedik, participle to-dur, feili sifətdir. O zaman bunun qabağına mən good sifəti qoya bilmərəm. Information ümumiyyətlə isimdir. Well information zərflə ismi təyin eləmirik ki, bu ümumiyyətlə səhvdir. Article ümumiyyətlə lazım deyil bizə. More informed yazılıb. Burada isim yox, bir şey var. Article-ı hara qoyacağıq? Bu da lazım deyil. Best sözü sifətin üstünlük dərəcəsidir. Good sifətin üstünlük dərəcəsidir və yaxud da zərfin üstünlük dərəcəsidir. Best-dən sonra biz hər hansısa bir sifət və yaxud da participle to qoya bilmərik. Bunu qayda kimi artıq testləri işləyəndə demişdik. Best-dən sonra hər hansısa bir sifət və yaxud da feili sifət qoymaq olmaz. Burada gördüyünüz kimi feili sifəti nə ilə təyin ediblər? Zərflə təyin ediblər. Cavabımız olur A bəndi. Davam edirik. 19-da. The mushrooms must be determined before they are picked up deyir. Burada ikinci tərəfə baxsaq, must be determined, müəyyənləşdirilməlidir deyir. İkinci tərəfdə hərəkəti təyin edirəm deyə diqqətlə müəyyənləşdirilməlidir. Necə diqqətlə? Hərəkəti təyin edirəmsə zərf qoymalıyam. Yəni bura zərf qoymalıyam. Zərf qoyuruqsa, ikinci tərəfdən başlasaq, buradan sifətləri çıxsam, mən zərflər qalsın. Carefully. Birinci tərəfə də baxsaq, deadly, poison yox, poisoned. Burada deadly nədir? Zərfdir. Dedik bayaq kimi də, yəni deadly zərfdirsə, zərf nə ismi təyin edəmək? Poison zəhər deməkdir. Zərflə təyin edirəm, maksimum sifəti və yaxud da feili sifəti təyin edirəm. Cavabımız olur B bəndi. Yuxarıdakının eynisidir, sadəcə biraz variantlarla işləmək lazımdır. 20-yə baxsaq, definition-dır, distract nədir? Distract fail kimi yayındırmadır. Burada feili sifət forması verilib. Distracted, yəni yayındırılmış, fikri dağılmış bu formada. Baxaq görək burada hansı uyğun gəlir distract-ə. Having one's attention drawn away from something, yəni bir kəsin diqqətini bir şeydən kənarlaşdırmaq, uzaqlaşdırmaq, birə C olar. Impressive, təsirli deməkdir. Having the ability to create a strong effect or to be admired. Yəni, güclü bir təsir yaratmaq, effektlərə təsirdir. Güclü bir təsir yaratmaq bacarığı or to be admired, heyran olmaq, heyran olunmaq daha doğrusu. Impressive, yəni təsirli. Bura 2-yə A olar.
Having specialized skills or knowledge, xüsusi özel bacarıq olmaq, high skill, yüksək bacarıqlı, iki, üçədə B. 1C, 2A, 3B, C bəndi. Devam edelim. 21'de altına xətt çəkim sözün sinonimi istəyirsə, fierce nədir? Qəzəbli, dəhşətli, nə bilim, güclü. Bu da winds deyir. Winds külək deməkdir. Küləklər, indi qəzəbli külək olmaz, güclü külək olar da. Burada cavabımız olar nə? Strong A bəndi. Devam edelim. 22'de the pair of antonyms, antonimlər düşünsün. Literally, actually, bunlar actually əslində, literally deyil əslində, sözün əsl mənasında bu sinonimdir ümumiyyətlə. Regularly, müntəzəm olaraq, seldom, nadir hallarda. Hə, bunlar antonim olar. Yəni, müntəzəm olaraq gündəlik də, yəni təkrarlanan, seldom amma nadir hallarda. Hə, bunlar antonimdir. Roughly, approximately, ikisi də təxminən deməkdir. Directly, immediately, directly birbaşa deyil, immediately, dərhal. Beyond, kənarında, arxasında, outside, söndə, bunlar da antonim olmaz. Elə B bəndi antonimdir. Devam edək, mətnimizə baxırıq. Bir saniyə. Deməli, mətnimiz nə haqqındaydı? Bullying in school is a systematic problem that affects all school. Yəni, məktəblərdə bullying zorbalıqdır, zorakılıq, zorbalıq. Sistemli bir, artıq sistemli bir problemdir, hansı ki məktəblərə təsir eləyir. Bullying is a repeated aggressive behavior characterized by a power imbalance and intention to cause harm. Yəni, qeyri-bərabər güc və zərər vermə niyyəti ilə formalaşır. Formalaşır deməyə xarakterizə olunur. Deməli, students who are bullied often feel threatened and powerless. Yəni, bu bullying-ə məruz qalan şagirdlər adətən zəif və qorxaq olurlar, qorxaq hiss eləyirlər daha doğrusu. Qısaca məhdimiz nə haqqındadır? There are three types of bullying that students can experience. Şagirdlərin yaşadığı həmin o zorbalığın üç növü vardır deyir. Bullying haqqındadır. Məktəblərdə və yaxud da ümumiyyətlə bullying haqqındadır. Baxaq görə burada problems of education at schools, məktəblərdə heç təhsil problemi deyil. Types of behavior of students. Şagirdlərin davranış növləri, yəni biz sadəcə bullying-in növlərindən danışmışıq, yəni bütün davranış növlərindən danışmırıq şagirdlərin. Emotional and physical problems of teachers, yəni müəllimlərin problemlərindən falan danışmadıq. Methods of fighting against bullying, yəni onunla mübarizə üsullarından da danışmırıq. Ümumilikdə onun növlərindən various type of bullying, yəni bu düzdür. Yəni bullying-in fərqli növləri, 3 növündən danışırıq da, mətnində deyir 3 növ var. Bullying-lərdə 3 növ var, hansılardır? Baxaq görə burada 24-də baxaq. Which statements are correct according to the passage? Yəni, mətnə görə hansı düzdür? Students who are often bullied are very scared and weak. Bu cümləni elə indi oxudum mən. Bullying-ə məruz qalan şagirdlər adətən qorxmuş və zəif olurlar. Burada da powerless and threatened yazılmışdır, səhv etmirəmsə. Threatened and powerless, gücsüz və qorxaq hiss eləyirlər deyir. Yəni, bir düzdür. Verbal bullying is when authentic information spreads about somebody, yəni bir nəfər haqqında həqiqətə uyğun məlumatların yayılması deməkdir. Bu bullying olmaz ki, həqiqətə uyğun. Yəqin ki, bir haqqında yanlış məlumat yayırsansa bullying olar da o. Məsələn, burada harada görə bilərik? Verbal bullying buradadır. Bax, burada deyir ki, an example of such behavior would be a student spreading false information about another student. Yəni, buna nümunə olaraq deyir ki, bir şagird başqası haqqında, başqa bir şagird haqqında false information spread yaymaqdır. Yanlış məlumatları yayırsa, belə davranışların nümunə ola bilər. Yəni, bu iki səhv olacaq. Cyberbullying is a common for the modern period of time, yəni siber bullying müasir dövrümüzdə adi hal alıb deyir, yəni adi bir şeydir. Burada birinci cümləyə baxın, üçüncü abzasda cyberbullying göstərirlər. The rise of technology has taken bullying to the internet. Hə, burada deyir, deyil, bu mənə yeni mənaya gəlir də. Yəni, texnologiyanın inkişafı özü ilə bərabər nəyi gətirdi? Cyberbullying-i. Bullying-i internetə gətirdi daha doğrusu. Has taken bullying to the internet. İnternetə daşıdı bir növlə. İnternetə daşıdı bullying-i. Cyberbullying is when students use email social media platforms like Facebook to write damaging content. Yəni burada deyir ki, cyberbullying ona deyilir ki, şagirdlər
şagird demək tələbələr e-mail vasitəsilə sosial media platformalarından Facebook kimi zərərli kontent, yəni zərərli mətnlər daşıyan, məzmunlar daşıyan hissələr paylaşırlar. Buna deyilir cyberbullying. Və müasir dövrdə elə birinci cümlə onu deyir də, yəni texnologiyanın inkişafı bullying-i şeyə daşıdı, internetə daşıdı. Yəni artıq adi hal alınmı, deyə bilərikmi? Deyərik, bir düzdür, üç düzdür. Bullying cannot lead to any psychological issues. Yəni bullying heç bir psixoloji problemlərə yol açmır deyir, amma təbii ki, səhv olacaq. Dördə deyir, since bullying can lead to long-lasting psychological, emotional and physical problems. Belə ki, deyir, bullying nəyə yol açır? Uzun müddətli aça bilər daha doğrusu. Uzun müddətli, yəni qalıcı psixoloji, emosional və fiziki problemlərə yol aça bilər. Ona görə 4 səhvdir. Burada elə cavabımız oldu nə? Are very squared 1 oldu. Bir də for the modern people 3 demand. 25-də nə deyir? What can bullying cause? Yəni, bullying nəyə səbəb olur deyir, nələrə səbəb olur? Constant aggressive and violent attitude, yəni daimi aggressive və zoraki münasibətlərə, şiddətli münasibətlərə səbəb olur. Deməli, burada bunların harda, bu onu da düz olacaq. Bax, burada deyir ki, bullying is a repeated aggressive behavior. Yəni, təkrarlanan aggressive hərəkətlərdir bullying. Deməli, buna səbəb olur deyil, bu deməkdir bullying. Sonra, iki dənə deyil, emotional, psychological, physical problems, bunun indi oxudum, emosional, fiziki, psixoloji problemlərə səbəb olurdu mu? Bayaq dedik, onlara şərait yarada bilər. Dördüncü abzasdaydı. Long-lasting, psychological, emotional, physical problems. Onlara da səbəb ola bilər. Burada elə onda 1-2 düzdür. Burada nə deyil? Long, üçdə nə deyil? Long-lasting relationships among children, yəni şagirdlər arasında uzun müddətli münasibətlərə səbəb olur mu? Olmaz. Bu mənfi bir şeydir. Ona görə uzun müddətli münasibətlərə səbəb olur. Consent between consent razılıq deməkdir. Between students şagirdlər arasında razılığa səbəb olur. Yəni bu da razılıq şey nədir? Bullying razılıq olmadan baş verən bir prosesdir. 1-2 A bəndi. 26-da bullying is a kind of behavior. Yəni bullying deyir ki, bir hərəkət növüdür, hansı ki is considered very negative. Yəni çox mənfi hesab olunur. Təbii ki, bu düz olacaq, mənfi hesab olunurdu onsuz da bullying. Deməli, any students are bullied often. Burada onsuz da deyir ki, bullying in school is a systematic problem. Yəni sistemli bir problemdir. Problem isə deməli onsuz da mənfidir, o mənfi sayılır. Problem mənfi sayılacaq. Onsuz da başqa bunun haqqında ətraflı bir şey yazılır mı burada? Yəni, konkret cümlə inanmıram versinlər ki, bulan şey mənfi hesab olunur. Sadəcə biz onu özümüz o məntiqlə çıxartmalıyıq ki, mətnlə. Bu mənfi hesab olunur mu, müsbət hesab olunur. Bullying müsbət hesab olunması deyil ki, yəni mənfi hesab olunurdu. Bir, olar burada məniyə baxanda. Damage one's reputation. Yəni, bir nəfərin şöhrətinə və yaxud da adına, adsanına zərər vurur. Baxaq görə burada nə deyir? Deməli, bax, burada physical bullying consists of physical harming a student or their possession. Məsələn, burada fiziki bullying-dən danışanda deyir ki, o bir şagirdə fiziki olaraq zərər vurmaqdan ibarətdir. Eləcə də və yaxud da their possession, onun possession and reputation eyni şeydir. Onun mövqeyinə, adsanına ləkə vurmaqdan ibarətdir, zərbə vurmaqdan ibarətdir. Deməli, vura bilir də bullying. Bir nəfərin adına, adsanına ləkə vura bilər. Can be social and verbal. Yəni, sosial və verbal olaraq, şifahi olaraq, şifahi növləri ola bilir burada. Məsələn, burada biz danışanda nədən? Physical bullying ilə danışanda the type of bullying social is mainly experienced in school. Yəni, bunu sosial bullying məktəblərdə yaşanır deyilir burada. Deməli, onsuz da şeydən danışırsa, physical bullying-dən danışırsa, o verbal olmayacaq, fiziki təmasla bağlıdır. Ona görə daha çox sosial olur, məktəblərdə olur. Social bullying o deməkdir ki, daha çox
insanların çox olduğu yerlərdə, daha çox məktəbdən danışırıqsa, şagirdlərin arasında yaşanır. Ona görə social, verbal bullying və yaxud da cyber bullying, bunlar verbal ola bilər. Verbal deyiriksə, elə verbal deməkdir də. Şifahi yəni. Ona görə bunun iki növü, yəni social and verbal ola bilirmi burada deyir, ola bilir də onsuz da. Dediyim, mətnində də yazılıb ki, ola bilir. Can hardly be met at schools, yəni məktəblərdə demək olar ki, rastlanılmır. Amma burada onsuz da mətnində onun haqqında danışır da ki, səhərdən şagirdlər arasında olur, məktəblər burada deyir, məsələn, in schools, əsasən deyir, elə məktəblərdə olur, bu hansı ilə physical bullying əsasən məktəblərdə olur elə. Hardly bərabər nota, yəni məktəblə rastlaşılmır deyir. Dörd səhv, leads to understanding among people, bu da ümumiyyətlə səhv cümlədir, deyir, insanlar arasında razılığa, anlaşmaya yol açır, amma əksinə, yəni mənfi də o, anlaşılmazlığa yol açır. 1, 2, 3 olar elə burada, B bəndi. 27, inşaydı. What measures can you advise if you notice bullying in your school? Yəni, əgər sən məktəbində bullying görsən, zorbalıq görsən, yəni onu hiss eləsən və yaxud da hansı tədbirlər, notice görməkdir elə. Hansı tədbirlər görməyi məsləhət görürsən? What measures can you advise? Nə tədbir görməyi məsləhət görərsən deyir. Bullying can lead to bad consequences. It's necessary. Yəni, bullying can lead to bad consequences. Yəni, pis nəticələrə yol açdığı üçün, şərait yaratdığı üçün it's necessary. Önəmlidir. Nə önəmlidir? Baha görək mətində bunun haqqında nə deyir? Deməli, since, burada elə görə deməkdir, since bullying can lead to long-lasting psychological, emotional and physical problems, yəni uzun müddətli psixoloji və emosional fiziki problemlərə yol açdığına görə, it's essential, orada necessary, burada essential yazılıb, önəmlidir, nə? Müəllimlər üçün önəmlidir, to recognize the types of bullying and to struggle with it. Yəni, onu aşkar eləmək, anlamaq, bullying növlərini anlamaq və onlarla mübarizə aparmaq, to recognize, anlamaq deməkdir. Burada recognize əvəz eləyə bilərəm nə ilə, to detect ilə, detect elə anlamaq deməkdir. Anlamaq, müəyyən etmək, determine, araşdırmaq, anlamaq, müəyyən etmək, the types of bullying and to struggle, mübarizə aparmaq, yəni, mübarizə aparmağı, to combat, combatla əvəz eləmək olar, məsəl üçün. Yəni, minimum ikisini dəyişsək, kifayət eləyir. Bu da oldu bizim 28-ci sualımız. Dediyim ki, bu 29-cu sualı ümumiyyətlə OTK düzgün şəkildə, yəni imtihana düşəcək şəkildə verməyibdir. Bu bütün standartı, bütün şeylərdə, suallarda eynidir. Məsələn, burada yenə paraqraf 1-dən deyir, often sözünə, close meaning, yaxın məna, sinonim deyir, amma often sözünün özün verirdi mətnin içində. Normalda sözün özü mətnində verilmir. Onun mətnindən kənar bir sinonimi burada verilir. Məsəl üçün, often frequently, məsələn, burada frequently yazılır. Mətnin içindən biz onun sinonimini tapırıq. Məsələn, frequently yazıldı, mən gedib paraqraf 1-dən mətnin içindən həmin sinonimini tapıram. Yəni, əksin olmalıdır. Burada məsələn, often. Gəldim, tapdım, often mətnin içində həmin o verilən sözün sinonimidir. Yəni, əksin olmalıdır. Burada indi düzgün yazmayıblar, elə yazmayıblar. 30-a baxırıq. Paraqraf 3-dən verilmiş sözün definition-ın deyir. Bizə indi definition-ı verib sözü tapmalıyıq. Permission for something, yəni nə üçünsə icazə or agreement, razılıq. Paraqraf 3-dən razılıq nə deməkdir burada?